Salam, hər vaxtınız xeyir, hörmətli səhif üzvlərim. Bugünkü bizim mövzumuz yeni nəsil kassa aparatları ilə bağlıdır və bu barədə mən Bankiraz saytında məlumat vermişəm. Yeni nəsil kassa aparatları yeni nəsil cərmələr yaradıb. Belə bir başlıq altında yazma qeyd etmişəm. Bu yazı nə ilə bağlıdır? Bu müraciətlə bağlı sahibkar müraciət edərək mənə qeyd edirdi ki, işlədiyi mağaza vergi orqanı işçiləri işlədiyi mağazaya daxil olaraq operativ nəzarət tədbirlərini həyata keçiriblər. Yoxlama nəticəsində mağazanın satıcısı bir müştəri 38 min manat mal satılmasını həmin bu vergi orqanlarının işçisi əsas gətirərək satışı qayma ilə etmək lazımdır. Qeyd edib və sahibkara cərimə protokolu yazıb. Sahibkar qeyd edir ki, qanunda limitlə bağlı bir qeyd yoxdur. Vergi işçisinin mənə cərimə etməsi düzgün deyil. Birinci quraşdırılmış yeni nəsil kassa aparatları bərbad formadadır. Bərbadlığı nə ilə bağlıdır? Enerji daşında problem, şəbəkədə problem, üstündəki düymələrin problemləri var. Misal olaraq 3 manat 8 qəpirlik mal satıramsa, əlim digər düyməyə dəyərək 308 manat məbləğ yazılır və əgər mənim gözümdən qaçırsa bu, sonda məbləğ böyüyür. Bu isə əlavə sanksiyalara gətirib çıxarır. Yeni nəsil kassa aparatlarını gətirirlər mağazaya. Kassa aparatlarının işlədilməsi ilə bağlı təlim belə keçmirlər. Qaldı ki, mənim cərməmə bu əsaslandırılmış şəkildə qeyd olunmayıb. Qanunvericilikdə şübhə yaranarsa yoxlama həyata keçirə bilər məsələsi olsa da konkret kassa aparatları ilə bağlı limit yoxdur. Hansı məbləğdən yuxarı qayma faktura yazılmalıdır? Ümumiyyətlə, şikayət veriləndə belə şikayətə baxılma tərəfdən biganəlik çoxdur. Vergi işçilərinə böyük səlahiyyətlər verilib. Bu səlahiyyətlərindən də onlar geniş istifadə edirlər. Digər məqamlar isə şikayət veriləndə əksinə sahibkar daha çox əziyyət çəkir. Bu baxımdan da bəzi sahibkarlar bunları görüb yaranmış vəziyyətin sonuna getmirlər. Və vətəndaşın, daha doğrusu sahibkarın müraciəti bu formadaydı, yəni narazılığı bununla bağlıdır. Qanunvericilikdə nə qeyd olunur? Yuxarıda qeyd olunan hissənin sahibkarlıq şikayəti və sahibkarın qeydinin bəzi hissələri ilə razılaşmaq olar. Həqiqətən də yeni nəsil kassa aparatlarında problemlər mövcuddur. Bunu verginin səlahiyyətli şəxslər də etiraf edir. Tədricən bu işlərin görüləcəyini qeyd edirlər. Digər şikayət isə limitin olmaması ilə bağlıdır. Qanuna nəzər yetirsək, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2014-cü il 3 aprel tarixli 94 nömrəli qərarına əsasən pərakəndə alqı-satqı müqaviləsində o cümlədən istehlakçının qoşulduğu standart formaların şərtlərinə ayrı qeyd nəzərdə tutulmayıbsa, alqı-satqı müqaviləsi satıcının istehlakçıya kassa və ya əmtəə çekinin və ya malın dəyərinin ödənildiyi təsdiq edən digər sənədi verdiyi andan lazımı formada bağlanmış hesab edilir. Və satılan malın pulu ödənilərkən istehlakçıya malın satıldığını təsdiq edən qanunvericidə nəzərdə tutulmuş qəbz, kassa çeki və ya digər yazılı sənəd verilməlidir. Və qeyd etmək istəyirəm ki, qanunvericiliklə bağlı hissələri mən geniş burada qeyd etmişəm və hansı halda kassa qəbzə tələb olunmayır. Gördüyünüz kimi bu qəzet və jurnalların satışında, kənd təsərrüfatı məhsullarının bazarlarda, yarmarkalarda və səyyar qaydada satışında və qiymətli kağızlı və lotereya biletlərinin satışında, elektrik enerjisi, qaz, su, isti
su təchizat və mərkəzi qızdırma sistemi obyektlərinin fəaliyyətində kassa qəbzi tələb olunmuyor və bu vergi məcəlləsinin 16.1.8-ci maddəsində öz əksini tapıb. Vergi orqanının baxışı nədən ibarətdir? Ekranda gördüyünüz kimi. Burada da qeyd olunur ki, pərakəndə ticarət fəaliyyəti göstərən təsərrüfat subyektlərində malların təqdim edilməsi zamanı alıcıya nəzarət kassa aparatının çeki verilməlidir. Və sahibkarlıq fəaliyyətini həyata keçirən hüquqi fiziki şəxsə tələbi ilə elektron qayma faktura verilir. Yəni bu sahibkarlıq fəaliyyətinə əgər şəxs məşğuldursa, bu halda onların tələbinə əsasən qəbz yox, elektron qayma faktura verilməlidir. Elektron qayma faktura təqdim edildiyi halda imkanın çekinin təqdim olunması tələb olunmur. Elektron qayma faktura təqdim edilmiş mala görə nəzarət kassa aparatına vurulmuş məbləğlərin 2 qat vergiyə cəlb edilməməsi üçün bu məbləğlər barədə məlumat vergi orqanına təqdim olunur. Eyni zamanda malların, işlərin və xidmətlərin təqdim edilməsi barədə elektron qayma faktura mallar göndərilən və verilən vaxt təqdim edilməlidir. Və toptan satış hissəyə burada toxunmuşam. İstehlak məqsədi ilə təqdim edilməsi pərakəndə ticarət qaydasında satış hesab olunur və həmin şəxslər nəzarət kassa aparatına çeki təqdim edilməlidir. Həmçinin bildirir ki, toptan satışla məşğul olan müəssisə eyni zamanda pərakəndə qaydada satışla məşğul olduqda fəaliyyətin yeri üzrə vergi orqanının pərakəndə satış obyektini ayrıca uçota qoymaq üçün vergi ödəyicisinin filialının nümayəndəliyinin və digər təsərrüfat subyektinin olduğu yer üzrə vergi uçotunun alınması haqqında ərizə təqdim etməlidir. Təsərrüfat subyektinin yerinə yetirsək, əsas və digər fəaliyyət növləri ilə yanaşı vergi ödəyicisinin tərəfindən pərakəndə satışın fəaliyyət növü haqqında vergi orqanının məlumat təqdim edilməlidir. Bu hissə, yəni toptan satışdır, vergi orqanının baxışıdır, yəni pərakəndə və onların məlumatlarıdır. Və göründüyü kimi, yəni bu da mənim baxışımdır. Qayma faktura o vaxt tərtib edilir ki, o mal sahibkar fəaliyyətinin həyata keçirən hüquqi və ya fiziki şəxslərin tələbi ilə elektron qayma faktura verilir. Yəni hüquqi və ya fiziki şəxslərə yuxarıda qeyd etdiyim kimi tələb olarsa, əgər elektron qayma faktura təqdim edildiyi halda bunu da yuxarıda qeyd olunub, nəzarət kassa aparatına vurulmuş məbləğin 2 qat vergiyə cəlb edilməməsi üçün, yəni əgər elektron qayma faktura təqdim edilmiş mallara görə nəzarət kassa aparatına vurulmuş məbləğlərlə ikisini də bir yerdə qarışmamaq üçün bu məbləğlər barədə vergi orqanına məlumat verilməlidir. Və nəticə nədən ibarətdir? Mövcud qeydlərə əsasən mağaza sahibi yazılmış protokoldan şikayət etmək hüququna malikdir və şəxs şikayət verildikdə cərimə ləğv edilə bilər. Niyə görə burada toptan satışı da mən qeyd etmişəm? Çünki ola bilsin ki, vergi orqanı bu məbləği toptan satış kimi nəzərə də tutub və bu baxımdan cərimə eləyib, amma müraciətdə qeyd olunur ki, şəxs bu fəaliyyətlə məşğul olunur və digər baxımdan da əsaslandırır ki, ola bilər ki, pandemiya dövründə 6-7 nəfər şəxs birləşərək pərakəndə ticarətlə məşğul olan mağazaya yaxınlaşır və malı alır. Və bu halda pərakəndə ticarət məşğul olan şəxs bunlardan imtina edə bilməz ki, mən sizə mal satmıram. Çünki gördüyünüz kimi qanunvericilikdə şəxsin qeyd etdiyi kimi limit yoxdur və bundan əlavə qayma faktura da yalnız sahibkarlıq fəaliyyətində məşğul olan şəxsə verilə bilər. Yəni vergi orqanının burada protokolunun yazılması düzgün hal hesab
etmirəm. Və sahibkara da mən qeyd etmişdim ki, siz şikayət verə bilərsiniz və şikayətə də əsaslandırmalısınız. Bu halda sizin şikayət də əmin oluna bilər və protokol ləğv edilə bilər. Bu hallar çoxdur, yəni tək bir sahibkarın başına gələsi bir problem deyil. Gördüyünüz kimi bu ümumi haldır. Ümumi hal belədir ki, yeni nəsil kassa aparatlarında həqiqətən də problemlər çoxdur. Bundan əlavə olaraq vergi orqanında bu problemlərin həlli məsələsində maraqlı olsa da, digər halda bundan sui-istifadə edən vergi orqanının işçiləri var və onlar da məbləğləri əsas gətirərək cərimələr tətbiq edirlər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun, anlayın.